Ey, yenə meydanı qızışdırmalıyıq, getməliyik. Süzü meydanda yarışdırmalıyıq, getməliyik. Yenə meydanı qızışdırmalıyıq, getməliyik. Süzü meydanda yarışdırmalıyıq, getməliyik. Süzü meydanda yarışdırmalıyıq, getməliyik. Biz küsən varsa barışdırmalıyıq, getməliyik. Biz küsən varsa barışdırmalıyıq, getməliyik. Ey baba Əli meyxananın həmişə olubdur qoçağı. O özü qarşılayıb kətdə o qədər qoçağı. Belə də birdir bizim meyxanamızın ocağı. Bugün həmən ocağı alışdırmalıyıq, getməliyik, getməliyik. Bugün o ocağı alışdırmalıyıq, getməliyik. O şair ki deyər, sözünə məna verər. Odur şair ki deyər, öz sözünə məna verər. Yaxşı şair xiridarə söz ilə dünya verər. Kəbləy, kim ki bugün burada qana fitva verər. Onu biz divara yapışdırmalıyıq, getməliyik. Onu biz divara yapışdırmalıyıq, getməliyik. Bir soxu da qanlı olur. Sözün əntiqəsi bu Kəbləy Ruslandan olur. Sözün əntiqəsi bu Kəbləy Ruslandan olur. Bilədiz vardı təmizlik, özü imandan olur. Yedi güçlüksə yığışdırmalıyıq, getməliyik. Yedi güçlüksə yığışdırmalıyıq. Sənətkarı gərək millətinə təzim edə. Əsli ustadıdır ki, bunları çox təlim edə. Deputatlar yığışıb özlərini təqdim edə. Ay debatlarda danışdırmalıyıq, getməliyik. Ay debatlarda danışdırmalıyıq, göstərməmək olmaz, ey dil. Bu gözəllikləri göstərməmək olmaz, ey dil. Gül açılmışsa əgər dərməmək olmaz, ey dil. Canı canan diləmiş, verməmək olmaz, ey dil. Canı canana qovuşdurmalıyıq, getməliyik. Canı canana qovuşdurmalıyıq, getməliyik. Əkəmli, heydan olaq aradı şirin sözümüzə biz. Dünyanı zərrə qədər tutmayaq heç gözümüzə biz. Dünyanı yaxın belə buraxmayaq gözümüzə biz. Atalab itin sözündə disələ özümüzə biz. Baş üstə deyim sıxışdırmalıyıq, getməliyik. Baş üstə deyim sıxışdırmalıyıq, getməliyik. Zaman bir kimiyik, belə də meyxanada həməşə şair kimiyik. Birimiz it, birimiz cava, birimiz şir kimiyik. Yeni meydanda boğuşdurmalıyıq, getməliyik. Sizi meydanda boğuşdurmalıyıq, getməliyik. Sən sənətlə danışdırmalıyıq, getməliyik. Sənizə yaxınlaşıb özü salırsan dərinə. Bunların meyxanada qoşulmaram alverinə. Deyirik meyxana biz bir nəfər oturub yerinə. Mehdinin başını qatışdırmalıyıq, getməliyik. Mehdinin başını qatışdırmalıyıq, getməliyik. Sən deyən meyxanalar Orxan üstündə yaslıdır. Bunların meyxanalar Orxan üstündə yaslıdır. Orxanın dəyişməsi hamı bilir xilaslıdır. Meyxana qubar kimi şeydubala afaslıdır. Xodu getməmiş baxışdırmalıyıq, getməliyik. Xodu getməmiş baxışdırmalıyıq, getməliyik. Fərbi çox danışma gördün ki, mən nə danışmıram. Nə paxıllıq eləyirəm, nə də ki yanıb alışmıram. Balalı heyvan adı çəkir deyə qarışmıram. Kimi kimlə biz qapışdırmalıyıq, getməliyik. Kimi kimlə biz... Bunlar nə də ki, milisədirlər. Belə də bizlər üçün kədərdirlər, qüssədirlər. Şairlərlə xiridar ayrılmaz hissədirlər. Onu bir-birinə qovuşdurmalıyıq, getməliyik. Onu bir-birinə qovuşdurmalıyıq. Şir aslanları var Azərbaycanımızın. Bəyləri, xanları var Azərbaycanımızın. Belə oğlanları var Azərbaycanımızın. Ermənin altına sıçdırmalıyıq, getməliyik. Bu məqam əhlidir, aləmdə belə şam eləyir. Kəbləyi valih ilə gör necə ənnam eləyir. Kəbləyi valih ilə gör necə əyyam eləyir. Var adamlar gecə gündüz hələ bayram eləyir. Biz elə dərdi tıxışdırmalıyıq, getməliyik. Biz elə dərdi tıxışdırmalıyıq, getməliyik. Məşadın meyxanada həmişə olubdur ədəbi. Belə meyxana deyər söz ilə gəlmiş tələbi. Yəqin ki, təşərə düşüb demir vardır səbəbi. Bunu meydana alışdırmalıyıq, getməliyik. Bunu meydana alışdırmalıyıq, getməliyik. Sözüm bu meyxananın deyişmədə atsanıyam. Kim əgər xəstədirsə sözsən onun dərmanıyam. Day-day deyir ki, balalı Orxanın heyranıyam. Təkmə-tək bunları zırışdırmalıyıq, getməliyik. Təkmə-tək bunları zırışdırmalıyıq, getməliyik. Mehdinin şir kimi var, duru rəqi yoxdur boyu. Şamxanın məncə bugün əntiqə olcay bu toyu. Şairin adətidir, mir nə olub ömrü boyu. Təhlükə varsa zovuşdurmalıyıq, getməliyik. Vüqar gətirmişəm, vüqar. Yaxınım yanımdadır, kənar gətirmişəm, vüqar.
Özümle interesin açar getirmişem yuvar. Kim açılmır açılıştırmalı yolu getmeliyim. Hey bir bu ne şairdir axı ömrü boyu üstelenip. Bu ne şairdir axı ömrü boyu üstelenip. Ona şair diyerem gül kimidir destelenip. Mirferit nuş demeyir belki yetim xestelenip. Seyidin küreğin ovuşturmalıyım getmeliyim. Seyidin küreğin ovuşturmalıyım getmeliyim. Hey bütün avem ki olur ses ve sorağımızda bizim. Kimi varız kimi var icid marağımızda bizim. Ermeni şimdi ki geçsin Qarabağımızda bizim. Onları üçüncə sıxışdırmalıyım getmeliyim. Onları üçüncə sıxışdırmalıyım getmeliyim. Meyxana meydanı dey gör nə qədər yarış gedib. Valehin imdadına qəlbə yatan danış gedib. Bizdən öncə gedənin hamısı qırış qırış gedib. Biz də simanı qırışdırmalıyıq getməliyik. Biz də simanı qırışdırmalıyıq. Ürəyimə yatan mənim sənin bu sözün deyir. Sənin bu icazə istəməyin heç izin deyir. Bu vətən bu millət o təkcə mübarizin deyir. Biz də ardıca malış durmalıyıq getməliyik. Biz də ardıca malış durmalıyıq getməliyik. Sən dedin mübarizdən gör bir nə cür maraq gəlib. Bu Rəşad sözünü deyib binədə nə qədər dayaq gəlib. Bu iki nəfər elə bir Türkiyədən qonaq gəlib. Bunları türkçə konuşdurmalıyıq getməliyik. Bunları türkçə konuşdurmalıyıq getməliyik. Əsli mərdanı odur heç kimə möhtac olmaz. Hər adı Yusif olan Yusif isə raz olmaz. Hər adı Yusif olan Yusif isə raz olmaz. Kişi olmaz, kişi de az olmaz. Karoçu bir şey atıştırmalıyım. Gelmeliyim. Karoçu bir şey atıştırmalıyım. Hey, almış edin ay Orhan'ın hamımız için. Gelmişim Şamhal için, arzımız için, kamımız için. Düz deyirsən Qarabağ ele bizimdir hamımız için. Fərqi yok dağlı talış durmalıyım. Gelmeliyim. Fərqi yok dağlı talış durmalıyım. Gelmeliyim. Uşaqlar ki nə vaxtdır pastı, düz əməllə yaşamaq möminə ancaq xastı. Yetimin qəlbini qırmaq özü həqqül nasdı. Biz sınan qəlbi yapışdırmalıyıq getməliyik. Biz sınan qəlbi yapışdırmalıyıq getməliyik. Kəbləyi adam var ki gəlir burada aranı qatır. Əsli şair odur ki bazar vardı sözünü satır. Bəs şair odur ki adam vardı sözünü satır. Əsli şair odur ki bazar vardı sözünü satır. Kimə ki yüz veririk sonra bizə indi gətir. Qazı vaxtında yoluşdurmalıyıq getməliyik. Qazı vaxtında yoluşdurmalıyıq getməliyik. Leleyin kəndə doluşdurmalıyıq getməliyik. Mən görmüşəm bu cür olub əsəli. Bunlara icazə ver durub söyləsin məsəli. Deyəsən söz qutarıbdır daha türkün məsəli. Kim çalışmırsa çalışdırmalıyıq getməliyik. Kim çalışmırsa çalışdırmalıyıq getməliyik. Bunları danışdırmalıyıq getməliyik. Sağ olun.